Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. 96 yaşında vəfat edən Böyük Britaniya Kraliçası 2. Elizabeth'in 1986-cı ildə Avstraliyanın Sydney şəhərində yazdığı məktub ölümündən sonra gündəm olub. Telegraf.com xəbər verir ki, Kraliçanın Sydney'deki Kraliça Victoria Sarayının bərpası ilə bağlı yazdığı məktubun 2085-ci ilə qədər açılmayacağı bildirilib. 2. Elizabeth məktubu Sydney merinə göndərib. Məktubda Mary üçün göstərişlərin olduğu da qeyd olunub. Məktub Avstraliyanın Sydney şəhərinin dürüst və hörmətli Lord Merinə müraciəti ilə başlayır. Kraliça məktubun üzərində Sydney Merinə xitabən qeyd edib. 2085-ci ildə seçdiyiniz münasib gündə bu zərfi açıb Sydney vətəndaşlarına mesajımı çatdırardınızmı? Kraliçanın xahişi qəbul edilsə də, onun məktubunda nə yazdığı hələ də sirr olaraq qalacaq. Britaniya mətbuatı yazır ki, Kraliça çox güman məktubda tarixi binanı xilas etdikləri üçün Sydney sakinlərinə təşəkkür edir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.